Allah sizə əmr eləyir ki, ədalətli olun. Allah əmr eləyir ki, ədalətdən də yuxarı qalxa bilirsinizsə qalxın. Ədalət budur ki, birə bir, bir nəfər sənə yaxşılıq eləyib, yaxşılıq elə bir dənə. Ehsan budur ki, bir nəfər sənə bir yaxşılığı, çox yaxşılıq elə. Ədalət budur ki, məsələn, eləməyib də eləmirəm də. Ehsan budur ki, heç yaxşılıq eləməsə də yaxşılıq elə. Ədalət budur, sənə bir eləyibsə, bir eləyə bilərsən ona pislik. Ehsan budur ki, imkanın varsa, keçə bilirsənsə, keç gələn, ona hidayət elə. Keçməyinə hidayət eləyə bilirsənsə. Bir pillə budur. Bəzi vaxtlar biz özümüz ədalətlə davranırıq. Amma qarşı tərəfdən gözləntimiz budur ki, ehsanla davransın. Mən bir eləmişim, sən ol elə. Amma özümə çatanda deyirəm, elədim də bir dənə. Başa düşdün? Bir dəfə yaxşılıq eləyib, 10 dəfə gözləyir. 10 dəfə, yaxşı. Amma qarşı tərəfdən ehsan məqamını gözləyir, özü ədalətlə davranır. Maraqlıdır.